Dünən Parkın otelində Azərbaycanda ifadə azadlığı mövzusunda beynəlxalq konfrans keçirilib. Böyük Britaniya səfirliyi, Artikl 19 təşkilatı, Yeni nəsil jurnalistlər birliyi və ifadə azadlığı komitəsinin təşkil etdiyi konfransda ifadə azadlığı sahəsində Azərbaycanın beynəlxalq öhdəlikləri, Azərbaycanda ifadə azadlığının mövcud durumu, media sahəsində iqtisadi islahatların zəruriliyi, media və müxtəlifliklə bağlı məsələlərə toxunulub. Artikl 19 təşkilatının Avropa üzrə baş proqram rəhbəri Natalia Losekut bildirib ki, Azərbaycan Universal hüquqlarla bağlı konvensiyaya qoşulub və konvensiyanın 19-cu maddəsi ifadə azadlığını əhatə edir. İfadə saddığı barədə öhdəlik yerinə yetirmək hər bir ölkə üçün məcburidir. Artikl 19 təşkilatı Azərbaycanda jurnalistlərin hüquqlarının qorunması, medianın hüquqlarının məhdudlaşdırılmasının qarşısının alınması ilə bağlı dərhal tədbirlər görülməsi barədə Azərbaycan hökumətinə müraciətlər edib. Elmar Hüseynovun qətli və qətlin araşdırılması vəziyyəti Azərbaycanda müstəqil jurnalistikanın üzləşdiyi təhlükənin göstəricisidir deyə o qeyd edib. Beynəlxalq ekspertlər Azərbaycan hökumətini Avropa İnsan Hüquqları Məhkəməsinin jurnalist Enolla Fətullayevin dərhal həbsdən azadlığa axılması ilə bağlı qərarını yerinə yetirməyə çağırıb. Yaxşı olardı ki, bu gün beynəxalq mətbuat azadlığı günündə Azərbaycan hökuməti Avropa İnsan Hüquqları Məhkəməsinin qərarını yerinə yetirib, ifadə azadlığına bağlılığını sübut edəydi, - Dialosaqut bildirib. Ekspertlər Azərbaycan hökumətinin Böyük Britaniya kimi diplomatiyaya görə cinayət məsuliyyətini ləğv etməsini istəyir. Böyük Britaniyanın Media Müxtəlifliyi İnstitutunun icraçı direktoru Melissa Passage Azərbaycan hökumətinin media müxtəlifliyini təmin etməsini vacib sayır. Mən 11 ildir Azərbaycana gəlirəm. Son dəfə 4 il əvvəl gəlmişdim. Bakı son 4 ildə tamamilə dəyişib. Çoxsaylı binalar inşa edilib. Dünyanın ən bahalı brendlərinin mağazaları açılıb. Bu inkişafın qarşısında yalnız media azadlığı sahəsində ger geriləmələr olub. Azərbaycan media müxtəlifliyi ehtiyacı hiss etməlidir. Bütün davamlı inkişaflar media azadlığı və şəffaf informasiyaya bağlıdır deyə o bildirib. Yerli ekspertlər də ölkədə media azadlığı sahəsində durumun gerilədiyini bildiriblər. Onların fikrincə son dövrlər mətbuat azadlığı ilə bağlı qanunlara mürətəcə dəyişikliklər edilib. Bununla yanaşı, Azərbaycanda problemlər qanunla bağlı deyil, qanunun icrası ilə bağlıdır. İndi Azərbaycanda fikrin ifadəsinə məhdudiyyət yoxdur. Ancaq fikrini ifadə etdikdən sonra adekvat münasibətlərlə əlaşırsın. Bu münasibətlər həm hüquqi, həm də mənəvi təsirlərdən ibarətdir, deyə Azərbaycan Jurnalistlər Birliyinin sədri Elçin Şıqlı bildirib.